Rusiyanın yalanının üstü açıldı. Bütün dünya bildiği kimin Azerbaycan bir vətən müharibəsindən çıxdı. Azerbaycan bu savaşta öz gücünü bütün dünyaya tanıttı. Azerbaycan'da yeni xərtələnmədə Rusiyanın sülh məramları ortada oldu. Ermənistanın baş naziri Rusiya bir məsələ ilə bağlı səfər etdi. Paşinyanın Rusiya səfər etdiyi samolyot budur. Paşinyanın səfər etməsi normal bir diplomatı görüş demişdilər. Amma əsl məqsədi başqaydı. Paşinyan Rusiyada bu samolyotla döndü Ermənistan və bir bəyanat verdi ki, Paşinyanın samolyotu xarab olub. Amma əsl məqsəd başqaymış. Paşinyanın samolyotu Rusiyadan silah və mühümmətlə Ermənistana səfər etdi. Və bu samolyotun istiqaməti də ortaya çıxdı. Bu da o deməkdir ki, Rusiya hələ də Ermənistanı silahlandırmağa devam edir. Amma bir məsələ var. 27 il silahlandırdı, nə oldu? Bundan sonra silahlandırsa nə olacaq? Azərbaycan ordusu silahından çox biləyinə güvənir. Və unutmasınlar ki, dəmir yumruq hələ də yuxardadır. Hər kəsin bildiyi kimi Çinlilər bir raket bıraxdı uzaya. Və bu raket dünyanı tərk etdikdən sonra uzayda raketin idarə etməsini itirdilər. Raket başı boş olaraq dünyanın ətrafında dönməyə başladı. Bəzi xəbərlərin verdiyinə görə raket göydə 4-ə bölünmüşdü. Və dünyaya 4 dənə raket parçası düşməli idi. Və yeni bir xəbərlər gəlir. Raket artıq dünyaya düşüb. Düşdüyü yerdə Hind okyanusudur. Amma burada bir sual var. Xəbərlərdə verildiyi kimi raket 4-ə bölünmüşdü. Bunun biri Hind okyanusuna düşüb. Görəsən o qalan 3 hissəsi hardadır. Və bu raketin düşməsi ilə bağlı çəkilişlər var. Bu çəkilişlərin bəziləri səhər çəkilib, bəziləri günorta çəkilib, bəziləri də axşam çəkilişidir. Bəzi çəkilişlərdə yaxın çəkilişdir. Görəsən raket düşəndə nə qədər məsafə olmalıdır. Amma inşallah xəbərlərin verdiyi kimi olar. Ən azından insanlar da göyə baxaraq yeriməz. Bildiyiniz kimi virus çıxdı maska takmışdıq. Raket göydə olanda kaska dedilər takıb. Görəsən üçüncü bizi nə gözləyir artıq? Sizcə